Bu il yanvarın əvvəlindən İran Rusiyaya 400-ə yaxın ballistik raket verib. Bu barədə Reuters məlumat yayıb. Məlumatda qeyd olunur ki, digərləri ilə yanaşı Rusiya 300-dən 700 kilometrə qədər məsafədəki hədəfləri məhv etməyə qadir olan Zülfüqar raketləri alıb. Razılaşma 2023-cü ilin sonunda Tehran və Moskvada keçirilən görüşlərdə yekunlaşdırıldıqdan sonra silah tədarükü yanvarın əvvəlindən başlayıb. Ən azı 4 döyüş sursatı tədarükünün həyata keçirildiyi məlumdur. Daha çoxu gələn həftələrdə gələcək, deyə agentliyin məlumatında bildirilib.